Salam, hörmətli müəllimlər. Bizim bugünkü video təlimatımız virtual siniflərə elektron resursların əlavə edilməsi ilə əlaqədardır. Elektron resurs dedikdə, elektron dərslik, teledərslər və ümumiyyətlə elektron tapşırıqlar nəzərdə tutulur. Elektron resursuz virtual sinifə əlavə etmək üçün biz sinifə keçid edirik. Tədris etdiyiniz fənnə müvafiq kanalı açırıq. Daha sonra elektron resursu əlavə etmək üçün yuxarı hissədən üstəgən işarəsi olan hissəni seçirik. Elektron resursları əlavə etmək üçün açılan pəncərədə biz tətbiqlər hissəsini görürük və tətbiqlər hissəsindən Website adlanan bölməni seçirik. Bu hissəyə ilk sətrə dərsliyimizin adını, ikinci hissəyə isə dərsliyin linkini gətirməliyik. Lakin bunun üçün biz ilk öncə elektron dərslik yerləşən hissəyə keçid etməliyik. Elektron dərslikdən tədris etdiyimiz fənnə uyğun olaraq dərsliyi seçirik və yuxarı paneldən həmin dərsliyin linkini kopyalayaraq, yəni köçür düyməsini vuraraq yenidən virtual sinifə qayıdırıq. Yuxarı hissədə dərslik, ikinci bölməyə isə köçürdüyümüz linki əlavə edirik. Bu halda aşağıdakı sətirdə saxla düyməsi aktiv olacaqdır. Daha sonra biz həmin düyməyə sıxaraq dərsliyi virtual sinifdəki tədris etdiyimiz fənnə uyğun kanala əlavə etmiş oluruq. Və bu qaydayla dərsliyin virtual sinifdəki kanala əlavə olunduğunu görürsünüz. Eyni ilə şagirdlər də bu şəkildə həmin dərsliyi kanalda görə biləcəklər. Yəni, istənilən mövzunu buradan üzərinə vuraraq keçid edərək biz dərsliyi aça bilərik. Digər bir üsul isə teledərslərin, yəni video resursların kanallara əlavə edilməsi ilə bağlıdır. Bunun üçün yenidən yuxarı paneldən üstəgəl işarəsinə vuraraq eyni qaydayla Website bölməsini seçirik və video resursu gətirmək üçün video.edu.az saytına keçid edirik. Bu hissədə biz Təhsil Nazirliyi tərəfindən təşkil olunan teledərslərin məcmusunu görə bilərik. Teledərsə keçid et düyməsini vurduqda bütün siniflər üzrə fənlərin açıldığını görürük. Yəni, istənilən sinifə keçid edə bilərik və tarixlər üzrə fənlər bu qayda ilə əlavə olunmuşdur. İstənilən bölmənin üzərinə keçid edirik. Qarşımızda keçirilən dərslərin video resursunu görə bilərik. Eyni qayda ilə Elektron dərsin resursunun linkini köçür düyməsinə vuraraq yenidən virtual sinifimizə qayıdırıq. Teledərs başlığı altında link hissəsinə əlavə et düyməsini vurduqda saxla əmrinin aktiv olduğunu görürük. Saxla əmrini seçdikdən sonra biz teledərs başlığı altında keçirilən dərslərin kanala əlavə olunduğunu görə bilərik. Yəni, şagirdlər bu qaydayla iştirak edə bilmədikləri dərslərin mövzularını bu hissədən rahatlıqla əldə edə bilərlər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.